Biz 5-ci qurultayla bağlı Şuşaya bağlamağın vaxtıdır. Baş tutacaq bu mötəbər hadisəyə elə bizim həmkarımız Rəvan Rədd də şahidliyə edir. Və biz hal-hazırda Şuşaya canlı bağlanacağıq. Sabah xeyir, buyur, söz səndədir Rəvan. Görəm artıq arxa fonda da qurultayla bağlı ora təşrif buyurmuş. Müxtəlif ölkələrdən təşrif buyurmuş soydaşlarımız yer alıb. Nələr baş verir, nələr olacaq, gözləntilər nələrdən ibarətdir? Sabahınız xeyir olsun əziz dostlar, sabahınız xeyir olsun Teleserin izləyiciləri. Bugün sizi doğma tarixi Şuşa şəhərindən salamlayırıq və çox əlamətdar bir gündə salamlayırıq. Çünki bugün 5 ildən bir keçirilən dünya azərbaycanlılarının 5-ci qurultayıydı və dünyanın müxtəlif ölkələrindən bugün azərbaycanlılar bir araya gəlib və doğma torpağımız olan Şuşada və bununla əlaqədar olaraq da yanımızda Azərbaycan Respublikasının diasporla iş üzrə dövlət komitəsinin aparat rəhbəri Daşqın Rəcəbli var. Daşqın müəllim, öncəliklə bu fəxarətli və qürur verici bir gündə sizi görməyimizə çox şadıq. İstərdik elə fikirlərinizi alaq. Çox sağ olun. İlk öncə mən dünya azərbaycanlıları bu böyük, möhtəşəm bayram münasibətilə təbrik edirəm. Artıq 2001-ci ildən başlayaraq dünya azərbaycanlıların qurultayı keçirilir hər 5 ildən bir və bugün 5-ci qurultayımız keçirilir. 5-ci qurultayda dünyanın 65 ölkəsindən 400-dən çox Azərbaycanlı soydaşımız, həm vətənimiz Azərbaycana gəlib və bu bayrama bayram qatan ikinci önəmli məsələ isə ilk dəfə olaraq qurultayın Şuşa şəhərində keçirilməsidir. Mədəniyyət mərkəzimiz olan Şuşada dünyanın 65 ölkəsindən gələn azərbaycanlıların toplanması bu dünya azərbaycanlılarına böyük mesajdır. Bu 30 illik həsrətə son qoyulmasıdır. Bu dünya azərbaycanlıların bayramıdır və ölkə prezidenti Cənab İlham Əliyevin Şuşa şəhərini işğaldan azad olarkən verdiyi göz aydınlığın bariz əyanı sübutudur. Dünya azərbaycanlıları bugün Şuşada toplaşıb. Bu, bayram münasibəti ilə dünya azərbaycanlıları fəxarət hissi keçirir. Sayda iştirak etmək, həm də Şuşa şəhərində olmaq. Daşqın müəllim, 44 günlük vətən müharibəsində təbii rəşadətli ordumuzun Ali Başkomandan İlham Əliyevin rolu çox böyüdü və bundan əlavə Azərbaycan diasporunda yetəri qədər Azərbaycan həqiqətlərini dünyaya çatdırdı. Amma post-müharibə dövründə Azərbaycan diasporunun növbədə qarşısında hansı hədəflər var və bugündən sonra Azərbaycan diasporu nələr gözləyir? Təbii ki, 44 günlük vətən müharibəsindən sonra biz Qarabağ problemini həll etdik. İndiyə kimi Azərbaycan diasporunun qarşısında duran əsas məqsədlərdən biri Azərbaycan həqiqətlərinin, erməni vandalizminin dünyaya çatdırılması, torpaqlarımızın 20%-nin işğal altında olmasını dünya arenasında işıqlandırmaq idi. Lakin bundan sonra bizim qarşımızda daha önəmli məqsədlər, daha önəmli funksiyalar durur ki, bunları həyata keçirmək üçün diaspora yeni çağırışlara səs verməli, yeni informasiya müharibəsinə başlamalı, daha doğrusu informasiya müharibəsinin yeni mərhələsinə qədəm qoyur. Çünki mənfur düşmən öz yalan və yanlış üzərində qurulmuş məlumatlandırma kampaniyalarını dünyada yenə də hələ də davam etdirməkdədir və Azərbaycan diasporasının işi 1-3 artıb. Təşəkkürümüzü bildiririk və diasporumuza uğurlar arzuluruq. Əziz dostlar, Teleserin əziz tamaşaçıları, bəli, Şuşa şəhərindən Azərbaycan, dünya azərbaycanlılarının 5-ci qurultayla bağlı canlı yayımı izlədiniz. Əziz dostlar, söz sizdədir və minnətdarıq. Təşəkkür edirik, çox sağ olun. Təşəkkür edirik, Rəvan.